Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigin Septim kanalına xoş gəlmişsiniz. Mən həmişə kimi Septim və çoxdandır ki single player, yəni tək oyunçuluq oyun oynamıram. Bu dəfə isə Stranded Deep oyununu seçdim oynamaq üçün. Stranded Deep nə deməkdir? Dərin azmış. Yəqin ki, dərin azmış deməkdir. Deyir nə isə bas. Okey, bastıq. Oxşum, siz bilirsiniz ki, mən survival mütəxəssisiyəm, sağ qalma oyunlarında mütəxəssisiyəm. Əsas da, bilirsiniz, The Forest keçmişik, The Raft deyilir, The Raft, sadəcə Raft keçirik. Nə biləm, sağ qalırıq orada. Bu nədir? World Existing, nədir bu? Permadeath nədir? Let's you load your game back to your previous save point before yes. Deyir ki, ölməmişdən əvvəl nəsə yaxşı idi, vabşəm, qısacım. Vabşəm, bu pasiyak kədəni seçirik və sağ qalmağa başlayırıq. Aha, The Forest kimi başlayır bu da, samolyotun içindəyik. Bax, görmə, samolyota bax, özə baxalı samolyotdir, biznesmen imiş biz. Ha, mən idarə eləyirəm, hə? Bir idarə elə, mənim bir poxa xeyri yoxdur. Oyda, çox dəhşət, belə qorxuram, çox, belə, nə biləm, dəhşət. Sıçdım altıma. Görmüşəm bu Zeforestdə bunu, tak, çox da şey eləmə. Şkafa bax, şkafa havada yapışıq qalıb. Maska za... Şəp səs eşitdim, kimsə bizə şapalaq vurdu. Ha, nə oldu, ha? Ha, tərəfə gedirik, fanar fı ilə deyil. Yaxşı. Get to a life raft on the surface. Tak, götürməyə yaxşı maraqlı şey yoxdur. Yəqin ki, yoxdur. The Forest-in gününə salmayaq da buranı. Partda dahi belə. Tak, o nədir belə? Press A to pick the paddle, use the paddle on the left raft to control the life left. Can't drag the raft to ship holding right. Ay, belə. Hə. Dəyəm, mənə tər eləyirik. Hə, eyni basılı saxla idarə eləmək üçün. Hə, bildim. Hə, vsə, tutdum. Ay, bilə, akula da bu. Tak, deyəsən bu oyun Raft-la şeyin qarşıqıdır, The Forest-ın qarşıqıdır. F-i basılı saxlayanda deməli, bizim göstəricilər görürük deməli. Yaxşı, okey, gördük. E düyməsindən götürmür o. O şarklərdən yenə var. Aha, qapı varmış içəri girmək üçün. Görək, burada nə var? İşdə bəlkə kimin köhnəlmiş yeməyi qaldı, onu götürdük. Kiminsə. Aha, konteyner var. Götür, götür. Təbii ki, bu nədir? Bu nədir? Crude fishing spear. Vso, götür. Təbii ki, götür. Getdi, bundan balıq tutacaq. Yaxşı ki. Akula, akula! Bliyat, s**ka. Aha, davay. Akula, bliyat. Balıqlar görürəm, gələcək yeməyimizi görürəm burada, üzürlər. Hə, sağ düyməni bas, saxlayana daşıyırmış. Hə, anladım. Pick up resurs, pick up, vabşəm, resurs tapa bilirsən, tap deyir. Yaxşı, tapaq da, tapaq, resurs tapaq. Yoruldu ki, F-i basa saxla görürüm, o, susuzluğumuz, susuzluq baş alıb gedir.
Bunsuna belə tullanım, sonra bunsuna tullanım. Aa, mən nəymişəm ə? Tak, bunları açmaq olmur, götürmək olmur, bir şey eləmək olmur onda. Yaxşı. Konteyner, bu nədir? Dəri, dəri lazımdır bizə. Bizə daşdan yumuşaq hər şey lazımdır. Əslində daşın özü də lazımdır. Daşdan bərk olan şey də lazımdır. Bizə bir dəqiqə hər şey lazımdır. Tak. Da, səbr elə. Daş, çıbıq. Çıbıqla daş götürdük. Yaxşı, bunları necə craft eləyirik? Nə tapa bilirik götürək deyir. Yaxşı. Əl istəyirəm mən. Tak, hə, daşdan 2 dənə daşımız var. Yaxşı. Balıq, yox, balıq deyilmiş, hə, ulduzuymuş. Tak. Bu nə pox? Bu nə maçalıq? Ay, ay, ay bilə. Maçalıqya bax, hə. Öl bilə. Zəhərli maçalıqaymış o da. Tak, samolyotun ucunu görürəm burada. The Forest yenə yad eləyək bir reis. Samolyotun ucunda nəsə var imiş, amma içi boş imiş. Təpəsinə dəysin onda. Balıq. Aysa balıq. Tak, çöpün ucunda balığımız var, onu necə götürürəm? Çöpün ucunda balıq var axı. Hə, vəsio, bildim. Bab da balığımız da var, bizə baxın, mal mal. Neysə, resurs toplamalıyıq, missiyamız odur. Tak, ağaca da çıxa bilirik burada, nə qəşək. Yeməyimiz də var üzrə. Elə kiçə dənə yaxşı. Düşdük buradan. Çıbıq. Çıbıq da götürmək lazımdır. Daş, çıbıq nəyimiz var burada? Ha, C düyməsi crafting menüsünü açır. Craft a stone tool from crafting menu. C düyməsini açdıq. Stone tool. Dəmir alət. Pu bilə dəmir nədir? Daş alət düzəltdik. Dayan. Şu elə bu. Kindling nədir bilmirəm. Lashing nədir bilmirəm. A, bıçaq var burada. Yönə qəşək. Kindling istəyəcək yəqin, stone tool istəyəcək, kəndir istəyəcək. Kəndirimiz də varımız da özümüzdə səhv eləmirəmsə. Baptana. Tamam, bu nədir? Press right button to pin the highlighted refined knife recipe. Ana recipe. Bir resep yazmış. Resep var ardasa. Deməli resepte girib seçmək lazımdır buradan. Ha, özü deməli götürdü hər şeyi. Başa düşdüm. Bıçağımız da var. Biz apasın oğlan olduq. Ha. Status. Aha, zəhərlənmişəm mən sən demək xəbərim yoxmuş. Acımdan başlayıram qırılmağa. Suyum var. Su içməliyəm, yaxşı. Kill a crab. You can also press left control to crouch. Oturmaq üçün left control seçə bilirəm. Krabı görürəm, yeni hədəfimi görürəm. Tak. Brat. Yaxçı oğlan böyrü üstə gəzməz, hala. Tak, hara bıçağı batırdım bu. Pip, pipi plant, pipi. Pipi plant. Bu necə atım be? Ah, Q düyməsindən atır. Pipi plant hanı, pipi. Campfire lazımdır bizə, campfire hanım. Fire, fire pit. Deməli 4 dənə taxta lazım. Taxta axtaraq yaxşı. Nə edim taxtamız var? 4 dənə, əla. Yaxşı. Yox, qırma. Ay bilə, The Forest-dan daha çətinim. Şimdi başa düşdüm. Deməli bir siz nə lazımdır hələ? Fire düzəltməklə deyilmiş. Fire-ı yandırmaq üçün bizə bu lazımdır. 2 dənə taxtadan. Yəni oduncaq. Oduncağı da mən bilə, bir də bir-bir toplamalıyam mı? Yaxşı, bu bir. Buna da yer yoxdur. Əla, nə gözəl. The Forest-da maşallah. Sumkasına bir avtobus əşya yığırlaşır. Burada 2-3 dənə şeydən sonra. Aloe, aloe, aloe burada da var. Pisio, xaş bişirir aloe'dan. Adam başta tapsaydıq. Ha, deməli bizə bilirsiniz nə lazımdır.
Bax, görürsüz, kindling lazımdır bizə. Light the camp using... Ah. Tak, bu nə deyir? Left mouse button and right. Ay bilə. Sağla solun növbə ilə belə-belə eləməliyik düymələri ki. Bax, belə bir şey eləsin, gördünüz. Aha, indi deyir, crab meat pişir. Pişirdik, qoyduq pişməyə. Tak, bu pişəndə nə vaxt biləcəm ki, pişdi bu? Yox, pişməyib. Nəysə, bu pişənə qədər kakos qıraq. Tak, attıq bura kakosu, bıçaqla götürürük. Aha. Aha. Lift. Aha, içdi qutardı. Onda tulla bunun zibilini. Yandırma olur ona görə. Səndən ət pişdi. Daha bilmirəm ət pişdi, pişmədi. Nə qəşəy yiyə. Niyə almaq istəmsən əlinə? Gəl bunu aparaq yerini qoyaq. Bu vəbşə bizə lazım deyil axı bu dəqiqə. Ha, nə bizim gəmi? Ay bilə, keyf ola ki, indi gedəsən gəmi yoxdur. Gəmi öz üçün harası uçub gedib. Üzüb gedib. Ki deyəsən elədi. Gəmiyə bax, gəmi dalba yoxdur. Sən öl. Çox qaranlıqdır. Çox qəribədir, çox qorxuludur. Ay, su belə. Aklaymış, yee. Bu nətər gedib çıxıb buram, abidən deyin görüm. Of. Ana, bizim adamız. Arada qaldı adamız. Kruger görüm. Amma bir şey demişsə, qrafiklər çox babatda. Fikir verin, uzaqdan alabızaq. Ola bilər gəmini su apardı bunu. Tak. Sağda solda. Ataq, yaxınlarda çox maraqlı şeylər var. Prost hələ yaşamağı öyrənməmişəm. Yaşamağı öyrənim, yavaş-yavaş fırlanıb gəzirəm. Belə başa çıxıram, bunu tək yox, belə kimlə oynamaq maraqlıdır. Bax, bu nədir? Maraqlı şeydir deyəsən. Gəh, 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 kesin dəfə ki, səhvi bir də eləməyəcəm, gəh. Keçən dəfə sənə sahilə çox yaxın bıraxdım, su apardı sən, gəh. İndi alova yaxın qoyacam, sən yanasın. Tak, bizim şeyimiz var, storajımız var. Nəsə olsa, ehtimala qarşı, ehtimala qarşı. Tak, bunu ətək eləyək bir dənə. Yapışdıraq bura, öz yerinə. Ay, sağ, vəsə. Harvesting, harvesting! Ha? Krablar çütləşirmiş, burada mani olmuşuq. Bağışlayın, özür istəyirəm. Ajoqaya qarşı dənə səçəyik, xüsusi bir şey. Aloe, aloe-nin dəymirik, aloe qoydursun. Yukka, yukka nədə amıq? Biz siz çətindir, bura çətindir. Biraz öyrəşir adam düzün desəm. Davay, tulla. Göstəricilərimiz nədir? Bir dənə də içək. Bir dənə də içək, bir dənə də içək, bir dənə də içək. İçək bu videonu baxanların sağlığına. Attın, şu. Zibillədim ya, ətrafımına bax. Sırı bilmirəm nə haradadır. Deyən, mən nə düzəldirdim. Tak, nə lazımdır? Aks, aks. Bundan lazımdır. Düzəltdi aks. Kırdı aks, anıb dana budur. Bundan deyər palma ağacın şeylə, qır. Ağac niyə uzanırdı, hə? Aha. Wood. Ha, bu belə bir şey deyiləmək olur, bilmirəm. Görürəm, drajeniya verir, deməli yəqin düzgün bir şey eləyirəm. Oy bilə, somqama nələr yığmışam.
Amma bu nə dərəcə mürəkkəb oyundu. C düyməsini vururuq. Shelter, hanı shelter? Mən shelter istəyirəm. Ay sa bundan. Ba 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 ba. Elə yerə qoyaq ki, yandırmasın sonra etara. Save eləyirik gözdə. Sleep eləyək biraz da. Əslində belə baxanda The Forest-a oxşar bir şeydir yəni. Hə, acam, susuzam. Yaxşı, gedək görək tütləşən krablardan var mı orada yenə. Tak, gör onda belə eləyək. Kokos yeyək bir dənə. Hə, asan yemək bu dəqiqə budur. Çup çup çup. Ay sağ. İçəmsən, şey tulla bunu zibilliyə. Tak. Tütləşən krablardan var mı görək? Krablar hardasız? Gəlin Septem dayısı kömək eləsin. Tütləşməyə. Tak, plank scrap yaxşı şeydir, amma bilmirəm nəyə lazımdır. Krablar hardadır? Krablar harda? Ətrafda hər şey batıb. Başa düşmürəm. Bu nə adasıdır belə? 1, 2, 3. Bula biz hardayıq? Krablar hardadır? Cütləşən krablar istəyirəm. Aa, tapdım sizi. Camatın anası barışısı var. Bıçaqla bula çınnaq. Ay bula döyüşür ya. Krablar döyüşür. Canımı da apardı ya o qreş. Day, ət bilə, ət ver. Nə disgusting, hə? Deyir, iyrəncdir. Fu, nə iyrənc? Amma krab əti kimi datda ət var belə. Getdik. Ət bişirməyə getdik. Bu nədir? Lazımlı şeydir yəqin ki. Bilə, bütün meşəni dağıdıb tökəcəm. Qutardı, yandı bilə. Tak, water steel, water steel, water steel. Ay, bula nələr lazımdır? Bu nədir? Paltar. Coconut flask. Bula, bu nədir? Yəni, kokosu yarıya bölüb yemək olarmış. Xəbərim yoxdur. Ye, bula vitamindir, ye. Ay, bula qarın ağrısına bir də ye. Ay, bula. Ay, bula, qarın ağrısına düşürmüşə kakos çox yəndə. Deyən, sən qabıqlı yiyirsən o kakosu, ona görə də qarın ağrısına düşürsən. Neyse, buraya qədər oynadım dostlar. Oyunu bəyəndi, ümumiyyətlə görünüşünü falan, konsepsiyasını videonun altında şərh eləyin. Bilin bu oyuna davam eləyək ya yox. Bir yerdə mi davam eləyək kimlənsə, yoxsa tək oynayım, yoxsa nə? Vabşam, videonun altında şərh bildirin, bilim. Oyunu bu dəfə... Ay, bir parça tapdım. Parça tapdım, amıq. Parça lazım idi, kakraz mənə. Ha. Nə deyirdim o yalla? Hə, videonu test üçün çəkdim. Baxasız, yoxlayasız, xoşunuza gəldisə yenidən bir daha davam edim oynamağa. Sağ olun dostlar, növbəti videolarda görüşənə dək, hələlik.